Salam, hər vaxtınız xeyirli olsun. İcbari tibbi sığortadan danışacağıq. Hər birimiz üçün maraqlıdır. Və biz bununla bağlı İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin İctimai Əlaqələr Departamentinin rəhbəri Aynura xanım Əhmədovanı studiyamıza qonaq dəvət eləmişik. Aynura xanım, xoş gəlmisiniz. Təşəkkür edirəm. Minnətdarıq dəvətimizi qəbul etdiyiniz üçün. İlkin sualımız belə olacaq. Yəni, ötən ilin yanvar ayının birindən artıq sığorta yığımları başlayıb, sığorta haqları yığılır İcbari Sığorta üzrə. Bizim Azərbaycanda nə qədər vətəndaş bu vəsait yığılır? Say nə qədərdir? Ölkə vətəndaşlarının təqribən 1 milyon 700 min nəfəri işləyirlər və işləyən şəxslər də sığorta haqqı ödəyirlər. Amma burada bir balaca məqama aydınlıq gətirmə, adətən o çaşqınlıq yaradır. Yalnız işləyənlər sığorta haqqını ödəsə də bütün ölkə vətəndaşları sığorta olunan hesab olunurlar. Bu sualı verəcəm sizə. O məsələ var, maraqlıdır hamımız üçün. Sadəcə bilmək istəyirəm ki, konkret rəqəm varmı? Nə qədər vətəndaş sığorta haqqı ödəyir? Təqribən 570 milyondan artıq sığorta haqqı ödənilibdir. 1 milyon 700 min şəxs tərəfindən. Burada nəzərə alın ki, həm işləyənlər ödəyib, həm işə götürənlər ödəyibdir. Eyni zamanda sığorta üzrə dövlət fondunun bəzi mənbələri vardır. Tutaq ki, ölkəyə alkoqollu içkilər gətirənlər müəyyən bir faiz məbləğində ödəyirlər, tütün içkiləri və s. hadisələr zamanı müəyyən ödənişlər çox az faizdə də olsa sığorta üzrə dövlət agentliyinin hesabına ödənilir. Əla. Bəs bildiyim qədər həm də büdcədən də icbari tibbi sığorta ilə əlaqədar bu agentliyə vəsait ayrılır dövlət büdcəsindən. Bəli, dövlət büdcəsindən adam başı 90 manat olmaq etibarı ilə illik sığorta üzrə dövlət agentliyinə vəsait ayrılır. Aha. Bəs bu müddət ərzində biz qeyd elədik 2021-ci il yanvar ayının 1-dən artıq start verilib rəsmi olaraq sığorta yığımlarının başlanılıb və bu günə qədər bu prosesdə yəni artıq istifadə edilmə gedir, vətəndaş tərəfindən bu məsələ istifadəyə addım atılıb. Xərciniz nə qədər olub? Ümumilikdə büdcəmiz 2021-ci il üzrə hardasa 1 milyard yarımdan çoxdur. Bildiyiniz kimi yanvar ayında agentlik ilk hesabatını vermişdir, ilkin hesabatını. Ümumi bütün belə deyək, bölmələr üzrə müfəssəl maliyyə hesabatı mart ayının 31-də həm dövlət qurumlarına, həm də ictimaiyyətə təqdim olunacaqdır. Adətən hesabatlarımız açıq şəkildə agentliyin saytında yerləşdirilir. Necə ki, ötən illər açıq şəkildə yerləşdirilir, bu ildə o cümlədən. Aydındır. Biz hər birimiz üçün maraqlıdır. Hər bir vətəndaş yəni bu tibbi sığortadan yararlanmaq istəyir. Onun limiti varmı? Limiti yoxdur, ancaq xidmətlər zərfi üzrə iki istiqamətdə, limit demeyim, iki xidmət üzrə növbəli rejim tətbiq olunur. Bunun biri endoprotez əməliyyatıdır, biri də koxlear implantasiyası əməliyyatıdır. Bunlar üzrə illik 300 xidmət təqdim olunub 2021-ci il ərzində. Amma biz gördük ki, həddindən çox müraciət var, xüsusilə endoprotez üzrə. Yəni, müraciət edənlərin sayı 5000-6000-i keçir. Amma burada bir limit var. Ona görə biz bu il... Bir ayda 5000-6000 müraciət olmuş. İllik müraciət 300 ədəd üzərindədir. Və agentlik bu ehtiyacları öyrəndi ki, əhalinin hansı xəstəliklərə daha çox xəstəliklər üzrə tibbi yardım almaqına ehtiyacı var. Və biz yeni bir xidmətlər zərfinin layihəsini hazırlamışıq. Hazırda dövlət qurumları ilə razılaşdırma mərhələsindədir. Yeni belə deyək, xidmətlər zərfində artıq o xidmətlərin sayı artırılmış olacaq. Limitə gəldikdə, yalnız 26 adda masaj və fizioterapiya xidmətləri var. Vardır ki, orada hər nahiyə üzrə limitlər mövcuddur. 10 proseduru pulsuz alırsınız, 11-ci artıq puludur. Məsələn, burada bir balaca misal gətirmə aydınlıq olsun. Tutaq ki, sağ ayaq üzrə hər hansı bir fizioterapiyaya və yaxud masaj proseduru olub. Eyni prosedur sol ayağa tətbiq ediləndə o yenidən sənin nahiyə dəyişdiyi üçün yenidən prosedurun sıfırlanır. Amma sağ ayaqda 11 prosedur almışsan masaj 11-ci pulludur. Amma digər dediyim kimi 26 addadır bu prosedurlar. Yəni onların hər birindən istifadə etmək olar həkim təyinatı və tibbi zərurətdən irəli gələrək. Nahiyə dəyişdikcə prosedur sayı da dəyişir. Hər 10 prosedurdan bir pulludur. Bu sırf dediyiniz məsələ ilə bağlı mən çox əmin deyiləm ki, insanlar masaj üzrə axtarsınlar ki, görün mənim icbari tibbi sığortanda nə qədər limitim var falan. Mən bilmək istədiyim o idi ki, xəstə bir insanın bir neçə xəstəlik üzrə, bir il ərzində İstədiyi qədər müraciət edə bilər. İstədiyi qədər. Allah hamıya can sağlığı versin. Amma hər hansı bir şəxs tutalım, nə bilim, mədəsində narahatçılıq var, orada əməliyyat var. Bizdə dəfələrlə olub ki, müraciət edib ürək üzrə, amma yanaşı bir neçə əməliyyat da gedib, o cümlədən digər nahiyələrdə. Yəni, ehtiyacı varsa və bu xidmətlər zərfində varsa, əlbəttə ki, hamısı qarşılanır. Hətta olur ki, bəzən bir neçə əməliyyat yanaşı gedə bilir.
Aha, var yani. Bəli, belə hallar olur. Buna məhdudiyyət qoymursunuz. Xeyr. Xidmətlər zərfində ümumən qeyd elədiniz bu dəqiqə, bu günə neçə, nə qədər rəqəm necədir? Yəni, 2550 sayda tibbi xidməti qarşılayırıq. Bu təqribən 3500-ə yaxın diaqnozu əhatə edir. Bura daxil olmayan xidmətlərdən ən çox soruşulan yəqin ki, növbəti suallarınızdan biridir. Birincisi stomatoloji tibbi xidmətdir ki, bu daxil olmamışdır. Bundan başqa kosmetik, plastik prosedurlar eyni zamanda bilirsiniz, ölkədə çoxlu sayda dövlət proqramları icra olunur. Həmin dövlət proqramları çərçivəsində müayinəsi, müalicəsi nəzərdə tutulan, yəni birbaşa istiqamətlənmiş proqramlardır. Bunlara daxil olan xəstəliklər müayinəsi müxtəlif şəkillərdə xidmətlər zərfində qarşılanır, lakin orada dərman təminatı və s. əlavə xərclər var ki, onlar xidmətlər zərfində daxil edilməmişdir. Dərman paketləri varmı xidmətlər zərfində? Yalnız söhbət, amma sırf xəstəlikdən gedir, xəstəlik müalicəsindən. Yəni bunu da soruşurlar vətəndaşlar ki, bizim sığortadan istifadə edərək hansısa bir dərman paketindən istifadə etmə imkanımız var ya yox? Təcili təxirə salınmaz yardım halında var. Eyni zamanda xəstə stasionarda yatırsa, yəni əməliyyat və yaxud hər hansı bir terapevtik xəstəliklə bağlı stasionarda yatırsa, ora daxil olan bütün dərman preparatları, tibbi sərflər daxildir. Eyni zamanda qidalanma da. Ambulator şəraitdə hər hansı bir müdaxilə olunursa, tutaq ki, siz xəstəxanaya gəlmişsiniz, cərrah kiçik bir müdaxilə elədir, sonra çıxıb evə gedirsiniz. Bu zaman lazım olan tibbi sərfdir, ola bilsin anestezi xidmətləridir və s. bunlar da daxildir. Amma ən çox soruşulan sizin yəqin ki, nəzərdə tutduğumuzda reseplə yazılan dərman preparatlarıdır ki, bunlar nə ötən il daxil olmuşdu, nə də 22-ci il ərzində ambulator şəraitdə dərman preparatının verilməsi nəzərdə tutulmamışdır. Aydındır. Bu, yəni sırf əməliyyat, proses, müalicə proseslərinin gedişatı, xəstəxanada gedən prosesdə olan o sərflərə aiddir. Aydındır. Bir vətəndaşın, belə deyək də, maliyyə bazasında nə qədər vəsaiti olmalıdır? Varmı belə bir məsələ ümumiyyətlə ki, çünki hər kəs müxtəlif əmək haqqı alır, onların düzdür, əmək haqqından tutulma faizi eyni ola bilər, amma hər kəs də eyni faiz tutulmur və onun öz büdcəsi də fərqli formalaşır yəqin ki. Bu təsir eləyirmi vətəndaşın müraciətinə, onun maliyyə bazası ehtiyacı varmı artıq? Hər kəsdə bir müəyyən olunmu ki, məsələn tutaq jurnalistin aldığı əmək haqqına görə, həkimin əmək haqqına görə, məmurun, bunlar necə tənzimlənir? Bir vətəndaşın maliyyə bazasında nə qədər vəsait olmalıdır ki, o bir il ərzində bir neçə dəfə müraciət eləyib özünün tibbi, işte, icbari tibbi sığortasından yararlana bilsin. Mən söhbətin əvvəlində dediyim kimi hamı sığorta olunandır. Yəni işləyən də, işləməyən də sığorta üzrə Dövlət Agentliyinin xidmətlər zərfindən istifadə edə bilir. Siz öz belə deyək ödədiyiniz vergi haqqına MyGov-dan, eyni zamanda elektron hökumətdəki kabinetinizdən baxa bilərsiniz. Amma bu sualdan istəmirəm insanlar çaşsın. Çünki sizin ödədiyiniz pulun məbləğinin azlığı və yaxud çoxluğu sizin alacağınız xidmətlərin sayına və yaxud hər hansı bir limitinə dəlalət etmir. Yəni siz tutalım, ay ərzində 20 manat da ödəyə bilərsiniz, digər həmkarınız 40 manat da ödəyə bilər və yaxud işsizsiz, heç nə ödəməmsiniz. Hamı xidmətlər zərfindən eyni istifadə hüququna malikdir. Aha. Yəni, bayaq dediyini bir qədər öncə vurguladığınız kimi də nə məhdudiyyət yoxdur, hər kəs istənilən sayda yəni, müraciəti varsa ona da məhdudiyyət qoyulmur və onun maliyyə bazası tibbi sığortalardan yararlanmağa müdaxiləyə ehtiyac yaratmır, yoxsa var? Yox, ona heç bir məhdudiyyət yaratmır. Yəni, şəxsin ödədiyi sığorta haqqının məbləği ona heç bir məhdudiyyət yaranmır. Əsas odur ki, şəxsə lazım olan tibbi xidmət xidmətlər zərfində olsun ki, o sığorta paketindən istifadə edə bilsin. Çünki mən söhbətimdə də qeyd etdim ki, xidmətlər zərfinə 2550 sayda tibbi xidmət daxildir. Yəni, bundan da anlaşılır ki, elə tibbi xidmətlər var ki, hələ ki, təəssüf ki, xidmətlər zərfinə daxil deyildir. Biz ilbəil əhatə dairəsini genişləndirməyə çalışırıq. Əvvəllər məsələn 1800-dən başlamışdıq. İndi 2550, 2022-ci ildə, yəni cari ildə bunun sayının daha da artacağını biz proqnozlaşdırırıq. Hazırda dediyim kimi sənəd razılaşdırma mərhələsindədir. Yəni məqsədimiz daha da artırmaqdır, amma o hansı xidmət ki yoxdur? Bəzən vətəndaşlar məsələn deyirlər ki, biz müraciət elədik, bizdən əlavə vəsait istədilər. Bilmirəm, bəlkə yerində vətəndaşa düzgün izah olunmur bu, bəlkə vətəndaşın yenə də ürəyində fikirləşir ki, yenə də məndən əlavə pul alırlar, amma bəzən o əlavə vəsait xidmətlər zərfinə daxil olmayan tibbi xidmət üçün istənilir, rüsum halında qəbz verilmə şərti ilə. Vətəndaşın bu narahatlıqları ilə bağlı mənim sualım olacaq. Bunun səbəbi də nədəndir? Məncə o məsələ də var. Nəyə gətirmək istəyirəm sualımı? Əslində, siz vurguladığınız kimi biz danışırıq işi olanlar, əmək haqqı ödəyənlər və təbii ki, qeyd edəndiyiniz kimi hər kəs sığortalıdır deyilir.
işsizlerden danışaq. İşsiz insanlar, işi olmayan, məşğulluq fondunda qeydiyyatda olan, fərqlidir yani işsiz məsələlər, uşaqlar, təqayüdçülər, bunların sığortadan yararlanmaq imkanları hansı formadadır, yoxsa herkeste hüquq beraber? Herkeste hüquq beraberdir. Sadece yəqin ki o serialların bize verdiği təsirdir ki hamı düşünürdü ki nə üçünsə sortalı olmaq haqqında bir kart olmalıdır. Siz insan. Siz seriallar nəzərdə tutursunuz? Adətən məsələn bizə müraciət olunanlarda deyirlər ki Türkiye'de sorta polisi var, sorta kartı var. Siz niye biz onu vermirsiniz de? Biz de deyirik ki sizin şəxsiyyət vəsiqəniz var da. Biz sizi şəxsiyyət vəsiqəsinizdən tanıyırıq. Şəxsiyyət vəsiqəsinin fin kodu var ki bütün dövlət qurumları tərəfindən o inteqrasiya olunubdur və artıq siz müraciət edəndə biz bilirik ki müraciət edən Tural müəllimdir. Yəni onsuz da bütün ölkə vətəndaşları da sığorta olunan hesab olunurlar. Yəni istəyir işsiz Türkiyə olsun. Türkiyə təcrübəsini nəzərə tutursunuz. Bəli, Türkiyə yəni, təcrübəsində belə bir hal var ki, sığorta olunanların bir sığorta vəsiqəsi var və onlar tibb müəssisəsinə yaxınlaşıb tibbi xidmət alanda həmin vəsiqəni təqdim edirlər. Və həmin vəsiqə ilə də bilinir ki şəxs sığorta olunandır, sığorta olunan deyil və yaxud onun borcu var, borcu yoxdur vesaire. Axı bizdə sistem başqa cürdür. Biz hamıya sığorta veririk. 10 milyon əhali hamı sığortalıdır. Ona görə o cür karta ehtiyac duyulmur. Bizə şəxsiyyət vəsiqəsinə hamı yaxınlaşıb. Heç bir xəstəxana soruşmur ki, baxmır ki, ora, sən sığorta haqqı ödəmişsən, ödəməmişsən. Görəsən sənin məbləğin nə qədərdir? Sənin ödədiyin sığorta haqqı bahalı bir əməliyyat almağa çatır, çatmır. Bu cür məsələlər olmadığı üçün bütün ölkə əhalisi sığorta olunan hesab olunur və hamda şəxsiyyət vəsiqəsini göstərməklə ilk öncə təbbin tabiliyindəki dövlət tibb müəssisəsinə müraciət etməklə xidmət ala bilər. Sizdə məlumat varmı nə qədər əhali işsiz olaraq sığortalıdır, nə qədər uşaq sığortalıdır və təqaüdçülərimizdə belə bir statistikanız var? Bütün ölkə vətəndaşları sığortalıdır. Kateqoriya olaraq mən soruşurdum onu. Belə bir məlumatınız var mı? Yox, bizdə yalnız məlumat budur ki, bütün ölkə vətəndaşları sığortalıdır. Ötən ilin statistikasını sizə deyə bilərəm. 2021-ci il ərzində təqribən 4 milyondan artıq insan tibb müəssisələrinə müraciət etmişdir. Onlara 22 milyon tibbi xidmət göstərmişdir. Yəni nəzərə alırsınız da bir insana müxtəlif xidmət göstərə bilər. Tutaq ki, həkim müayinəsi, ultrasəs müayinəsi, müxtəlif qan analizləri, bunların hər biri ayrı-ayrı tibbi xidmətlər hesab olunur. Bizdə olan məlumat budur ki, istifadə edənlərin təqribən 77% 18 yaşdan yuxarı əhalidir. Yəni təqribən 17 milyondan artıq 5 milyon, yəni 23% isə uşaqlardır. Aha. İstifadə edən icbari tibbi sığorta çərçivəsində tibbi xidmət alanların. Onların da təqribən 20 mindən çoxu özəl tibb müəssisələrində xidmət alıblar ki, agentlik də onlar üçün 24 milyondan artıq vəsait ödəyib 2021-ci il ərzində. Amma məsələn, vurguladığınız məqamlar var. Vətəndaşlar, deyirsiniz ki, fikir yanlışlığı olur, müraciətində bəzi informasiya çatışmazlığı var. Bir inamsızlıq var, razısız mənim, etimad göstərmirlər tam. Tam əmin deyirlər. İnsanlarda inamsızlıq var ki, görəsən bu sığorta işləyirmi, işləmirmi, mexanizmdən söhbət gedir də. Bunun səbəbi nədədir? Yəni insanlarımızın, vətəndaşlarımızın, demirəm hamısından söhbət gedir, amma mən bir araşdırdım sosial şəbəkələrdə, şərhlərə baxdım və mən böyük əksəriyyətdə istifadə də eləmiyib, hətta müraciət etməyərək belə inamsız yanaşanlar var. Bunun səbəbini necə izah eləmək olar? Mən səbəbini öz şəxsi müşahidələrim əsasında deyə bilərəm. Ümumiyyətlə, icbari tibbi sığorta ölkənin səhiyyə sistemində olan ən böyük, son 30 ildə olan ən böyük islahatdır. Yəni, bundan böyük islahat yoxdur. Və mən bugün desəm ki, uzun illər bizdə qeyri-rəsmi ödənişlər olub, heç kim üçün təəccüblü olmaz. Hamımız həkimə gedəndə müəyyən bir məbləği cibimizdən verməli olduğumuzu anlayır. İndi insanlar üçün biraz çətindir ki, bəlkə mən həkimə hörmət etmərəm, həkimə əlavə vəsait vermərəm, həkim niyə mənə yaxşı baxsın ki? Yəni canımızdır da, canımızı əmanət etdiyimiz insana tam əmin olmaq istəyirik. Mən düşünürəm ki, bu etimadsızlıq əsasən bundan irəli gəlir. Bu elə səhiyyə sistemində olan o nöqsanların göstəricisi kimi qəbul edirsiniz, həkimə hörmət etmərəm deyirsiniz, hörmət istəyirlər filan. Bu necə, sizi necə düşünürsünüz? Bu məsələ aradan qalxacaq icbari tibbi sığorta ilə? Biz bu istiqamətdə çalışırıq, bunu deyə bilərəm. Yəni, nəzərə alın ki, icbari tibbi sığorta bütün ölkə üzrə aprelin 1-dən tətbiq olunur. 2021-ci ilin aprelin 1-dən. Yəni, bəzən insanlar gözləyirdi ki, yəni bir gün sonra biz belə bir sehirli çubuq əlimizdə olacaq və onun
fırladanda bütün sistem tamamilə dəyişəcəkdir. Bu belə deyildir. Yəni özünüz də başa düşürsünüz ki, icbari tibbi sığorta mövcud səhiyyə sisteminin üzərində tətbiq olunur. Yəni mən bu xidməti agentliyin ofisində vermirəm ki, bunu olduqca mükəmməlləşdirim. Mən bu xidməti tibb müəssisələrində verirəm və tibb müəssisələrində dediniz ki, uzun illərdir pasiyentindən hörmət gözləyən həkimi artıq məcbur edirsiniz ki, hörmət gözləyən həkim kimi deməzdim. Ümumiyyətlə də müəyyən çatışmazlıqları olan, təkmilləşməyə ehtiyacı olan bir səhiyyə sistemi bizə verilmişdir ki, bunun üzərində düzəldin. Həkimlər də həmin həkimlərdir. Necə ki, aprelin 1-dən əvvəl mart ayının 31-də bizə xidmət göstərən həkimlərdir. Biri onlar icbari tibbi sığorta sisteminə keçdilər. Biz başa düşdük ki, ilk öncə nə etməliyik? Həkimlərin yəqin ki, əmək haqqları artırılmalıdır da. Həkim xəstəyə daha yaxşı baxsın. İlk olaraq Azərbaycan səhiyyə sistemində bugünə kimi belə bir şey olmamışdı ki, həkim baxdığı xəstənin sayına görə daha çox pul alsın. Həkimlər bilirsiniz necə idi? Vahid tarif cədvəli var idi. Hamı standart maaş alırdı. 19-cu dərəcə. Siz də 5-ci dərəcəsiz, mən də. Siz 10 xəstəyə baxdınız, fərqi yoxdur. Mən 5 xəstəyə. Hamımız eyni alırdıq. Yəni hamı eyni əmək haqqına qol çəkirdi. İndi xəstə sayına görə əmək haqqında dəyişiklik var. İndi xəstə sayına görə dəyişiklik var. Vahid tarif cədvəli üzrə maaşınız qalır. Xəstə sayına görə bonus alırsınız. Baxın, bugün biz çox qürurla bunu deyirik. Artıq bir neçə dəfədir deyirik ki, bizim bugün məhz dövlət xəstəxanalarında 21 mindən artıq bonus alan həkimimiz var. 21 min sayı deyirsiniz, manatı nəzərdə tutursunuz. 21 min manatdan aylıq bonus alan həkimimiz var. Bu cərrahdır. Yəni bir neçə cərrah kateqoriyası bax bu cür alır. Oftalmoloqlar 12 min aylıq alırlar. 12 min manatdan yüksək. Həkim radioloqlar bütün oftalmoloqları təşkil edir. 5 min manatdan yüksək radioloqlar alır. Bu bonus sistemidir. Bonus sistemi nə deməkdir? Neçə nəfər həkimimiz dediyiniz qədər 21 min manat alır? Neçə nəfər 12 min manat alır? Neçə nəfər say olaraq çıxarda bilmə. Onu hələ ki biz 31-də danışırsam deyəcək ki, bütün göz həkimlərini almır. Xeyr, bütün göz həkimləri almır. Mən söhbətimin əvvəlində ona görə dedim ki, həkimin işinin kəmiyyətinə görə qiymətləndirilməsi. Yəni o bir say hər halda məlum olsaydı pis olmazdı deyə bilərdik ki, bizim bu qədər yüksək maaş alan neçə həkimimiz var? Onların sayı az deyil. Deməli, dövlət tibb müəssisələrində çox məşhur, peşəkarlıqları, səriştələri ilə çalışan cərrahlarımız vardır. Bu cərrahlar çox yüksək də əmək haqqı alırlar və təsadüfü deyil ki, onlar bugünə qədər də təbbin tabelindəki dövlət tibb müəssisələrində işini davam etdirlər. Amma eyni zamanda bizdə çox aşağı alan cərrahlar da vardır. Çünki onlar hər hansı bir səbəbdən əməliyyat etmirlər, pasiyent qəbul etmirlər və s. Yəni burada əməyin işin nəticəsinə görə qiymətləndirmənin nəticəsində o çıxdır ki, yəni yaxşı işləyən, çox işləyən, daha çox zəhmət çəkən həkimlər daha çox almağa başladılar. Bu çox yaxşı bir addım oldu. Burada ədalətlik prinsipi necə qorunur? O xəstələrin sayının çox olması, az olması, o həkimin özündən asılıdır, yoxsa çalışdığı xəstəxananın baş həkimindən asılıdır? Həkimin özündən asılıdır. Çünki yəni yəqin ki siz də ümumi ölkənin apavasından xəbərdarsınız. Hamımız gedəndə kimə bir pediatr axtarayanda, bir endokrinoloq axtaranda kim axtarırıq? Bir getmək istəyirik müayinədə. Ham deyir, tanıdığın yaxşı həkim varmı? Tanıdığın yaxşı kardioloq varmı? Hamı tapıb ən yaxşısına getmək istəyir. Çünki canını əmanət edir. İstəyir ki yaxşı həkim olsun, yaxşı baxsın ona. Amma o kiminsə verdiyi məsləhət olur da, razısız məndən, o da peşəkar deyil. Məndən soruşurlar, mənim təqdim etdiyim həkim məndə uğur qazana bilərsə, onda uğur qazanmaya bilər, amma razısız məndən. Yəni ola bilər ki, elə bir addım olar ki, bu artıq yanlış yönəltmədir. Amma xəstəxanada belə bir yönləndirmə olmur, xeyr. Xəstə yaxınlaşır xəstəxanaya, qeydiyyatdan keçir, yəni kimin yanına gəlibsə onu bildirir, yoxdursa məsələn soruşa bilər ki, bugün burada kim, məsələn endokrinoloqlardan kim var, ona deyilə bilər bu şəxslər var. Amma ümumiyyətlə xəstə adətən bizdə adla yaxınlaşır. Aydın. Məsələn, bu ən yüksək maaş alan, əmək haqqı alan həkimlərimizin hər halda göstəricisi yüksəkdir ki, o yüksək əmək haqqı alır. Bəli, onlar ayda haradasa 25-30-dan çox əməliyyat edirlər. Aha. Bunu belə deyək də, necəsə qiymətləndirmək, ulduzlarlanmı, məsələn deyirəm. Yəni belə bir fikir varmı, müəyyən qədər cəmiyyət tanısın ki, bizim bu sahə üzrə göz həkimidir, can müxtəlif xəstəliklər. Ən çox xidmət göstərən yaxşı həkimlər siyahısındadır. Bura müraciət eləyə bilərsiniz, amma təbii ki, o həkimin də artıq belə də qəbul sayı da artacaq. Amma bunun bir kateqoriyasını müəyyən etmək olarmı? Ən yaxşı həkimlər siyahısında. Hazırda biz bunu etmirik. Biz amma başqa bir göstəricilər üzrə paylaşırıq. Tutalım, hər ay agentlik ən çox tibbi xidmət göstərən, tutaq ki, ambulator şəraitdə ən çox tibbi xidmət göstərən xəstəxanaların ilk onluğunu verir. Stasionar şəraitdə ən çox tibbi xidmət göstərən xəstəxanaların verir. Sonra ayırırıq oradan cərrahiyyəni. Cərrahiyyə sahəsində ən çox tibbi xidmət göstərən xəstəxanaların onluğunu veririk. Həkimlər arasında hələ ki etmirik, düşünürük bu bir qədər tez olar.
Aynen. Siz de tam emin değilsiniz onda böyle başlıyorum. Yoksa niye? Yani bunu etmek için çok məlumatlar, bazadanlar götürmek lazımdır. Yani məlumat bazasını çok tahliller aparmak lazımdır. Hazırda bu istiqamette bir məlumat yığmırıq biz. Agentliği olarak toplamırıq. En çok hansı həkim belə deyək, xidmət göstərdi. Biz yalnız məlumatlara baxırıq ki, hansı xəstəxanalarda daha çox hansı profil üzrə həkimlər daha çox əmək haqqı alırlar, bonus alırlar. Bununla da bəzi məlumatları götürürük. Keyfiyyət məsələsində de fikir verirsiniz. Yəqin ki, orada şikayətlər, geri dönmələr, bunlar nəzərə alınır həkimlərin? Keyfiyyət məsələləri bildiyiniz kimi tibbi ərazi təbib tərəfindən idarə olunur xəstəxanalar. Keyfiyyət standartlarının tətbiqi, yeni qaydalar və s. bunlar isə Səhiyyə Nazirliyimiz tərəfindən həyata keçirilir. Ümumi ölkənin səhiyyə siyasəti, səhiyyə strategiyası oradan həyata keçirilir. İdarə etmə məsələləri isə təbib tərəfindən həyata keçirilir. O bəllidir. Yəni siz onu da analiz eləyib, ona uyğun göstərirsiniz ki, biz təqdim edirik, bilirik harda nə qədərdir say. Onları nəzərə almağa ehtiyac olar mı o baxımdan deyir? Yəni bir xəstə neçə dəfə müraciət edir. Və onun məsələn siz həkimsiz, bir xəstə sizə müraciət edir, bir neçə xəstələriniz var, hamı sizi daha çox müalicə aparan həkim kimi tanıyır. Amma bunun keyfiyyət məsələsi necədir? Bu məsələdir. Ümumiyyətlə, xəstə əməliyyat olunubsa... Yəni, kəmiyyətə yox, keyfiyyətə də üstünlük verməsinə gətirib çıxarmasın. Biz hazırda kəmiyyət göstəricilərinə görə, yəni işin nəticələrinə görə, sayıya görə ödənişlər eləyirik. Siz dediyiniz keyfiyyət məsələləri bu cür tənzimlənir. Deməli, onsuz da icbari tibbi sığortanın belə deyək, qaydalarında bu mövcuddur ki, əgər tutalım, siz bir əməliyyat olunmuşsunuz xəstəxanada və siz 45 gün ərzində o həkimə istədiyiniz qədər müraciət edə bilərsiniz. Amma bu geridə yenidən ödəniş kimi nəzərə almır. Çünki əməliyyat paketinin içərisində nəzərdə tutulur ki, xəstə dəfələrlə ehtiyacı olduğu təqdirdə həkimdən həmin o 45 gün ərzində belə deyək ki, müalicə, müayinə ala bilər. Hə, bir qədər öncə verdiyim sualdan əslində bir neçə sual doğdu, cavablar fərqli oldu. Mən bir məsələni konkret cavabını almaq istəyərdim. Yəni ki, məsələn, vətəndaşın icbari tibbi sığortaya tam ehtimad göstərməməsinin səbəbi nədir? Mən düşünməzdim ki, icbari tibbi sığortaya. Məsələni bu cür qoymazdım. Buyurun. Çünki vətəndaş üçün bu yeni sistemdir. Vətəndaş üçün böyük bir şansdır. Yəni, heç bir vəsait ödəmədən gedib tibbi xidmət alsın. Burada söhbəti başqa cür qoya bilərdim ki, mən. Siz necə istəyirsiniz? Siz dediyiniz məsələni bu cür anlayıram. Vətəndaşın icbari tibbi sığorta çərçivəsində tibb müəssisəsində keyfiyyətli, yəni pul ödəmədən, şəxsən cibindən ödəmədən xidmət almasına bəlkə etimadsızlığı var. Yəni, sığorta, onsuz da onun sığortası var. Yəni, mən buna bayaq da dedim. Amma əgər istəyirsinizsə, yenidən bu mövzuda belə bir fikrimi bildirə bilərəm. Ümumiyyətlə, biz düşünürük ki, icbari tibbi sığorta çərçivəsində həkim-pasiyent münasibətləri yenidən formalaşmalıdır. Bunların sağlamlaşdırmasına ehtiyac var. Biz də bunu anlayırıq və bu istiqamətdə də düşünürük ki, həkim heyəti yenilənməlidir. Ora müasir düşüncəliyə, yeni standartlarla fəaliyyət göstərən həkimlər gəlməlidir. Və təsadüfü deyir ki, agentlik uzmanların, belə deyək, həkim mütəxəssislərin tibb müəssisələrinə cəlbi ilə bağlı proqram qəbul etdi. Biz müxtəlif ölkələrdə həkimlik təhsili alan uzmanlıq dərəcəsinə yüksələn həkimləri dəvət edirik öz xəstəxanalarımıza çalışsın və onların əmək haqları da tamamilə başqa bir qayda ilə tənzimlənir. Hər xəstəxanaya təqribən 10 belə deyək, uzman həkim götürmək ixtiyarı verilir bir il ərzində. Yəni, bir il ərzində ümumiyyətlə bu proqramda 100 nəfər uzman həkim iştirak edə bilər. Proqram 2 illik nəzərdə tutulub, 2022-ci və 2023-cü illər əhatə edəcəkdir. Uzmanların qarşısında duran ən böyük vəzifələrdən biri ondan ibarətdir ki, o, xəstəxanada öz profili üzrə çalışan bütün həkimləri öyrətməlidir, biliklərini paylaşmalıdır, bütün əməliyyatlarda bacarıqlarını onlara da nümayiş etdirməlidir. Yəni, bu, onun vəzifə təlimatlarından biridir. Mən bir məsələni də soruşmaq istəyirəm. Vətəndaşın məncə tam ehtimad göstərməsində ehtiyat etməsinin söhbət icbari tibbi sığortanın fəaliyyətsizliyindən getmir. Var bu sistem, işləyir, mexanizm təzə başlayıb, razıyam sizlə. Amma bir özü də inanmalıdır. Bunun məlumatlılıq problemi var. Sizə elə gəlmir ki, məsələn, biz təbii bizim verilişlər siz iştirak edirsiniz, mən görürəm digər kanallarda iştirak edirsiniz. Amma cəmiyyət axı hamı bugün internetdə, Baku TV-də də, digər kanallarda, televiziyalarda da vaxt tapıb izləməyənlər var. Hamı razısız da. Bunun təbliğat və təşviqatın qurulması. Məsələn, mən jurnalist olaraq, media adamı olaraq, mən öz həmkarlarım arasında da bir sorğu keçirdim. Hətta onlar için mən qarşı bizim məlumatsızlığımız var, düzdür, bizim imkanımız var. Biz girəcəyik, internetdə baxacaq, sizinlə danışa bilərik, öyrənə bilərik. Amma bu vətəndaşın bu sahə üzrə
qeyd etdiyiniz o zərflə, zərf var ki, hansı ki xəstəliklər yazılıb, o bilməlidir ki, bu hansı xəstəliklərdən müalicə ala bilər. Bayaq verdiyim sualların cavablarını orada tapa biləcək broşurlar, informativ məlumatlar, sosial şəbəkələrdə, evlərində bunları təmin etmək olardı. Çox zəifdir məncə. Niyə belədir? 2019-20-ci illərdə əhali ilə üzbəyüz təqribən 91 görüş keçirmişdi. Bura bütün ölkədəki universitetləri nəzər alın, rayon və şəhər mərkəzlərində olan Heydər Əliyev mərkəzlərində tədbirlər keçirmişdi. Bildiyiniz kimi 20-ci ildə bütün dünyada oturduğu aydındır, kimi, pandemiya mani oldu. Pandemiya mani oldu, birbaşa görüşlər keçirmədi. Amma bəs yaxşı, üzr istəyirəm, sahə həkimlərinə, danışma ola təbiblə birgə, məsələn, Səhiyyə Nazirliyi ilə ki, sahə həkimlərinin bütün mənzil və ünvanlardan məlumat almaq, əlaqə saxlama imkanları var idi. Və onlar dərman paketləri çatdırırdılar. Heç olmasa icbari tibbi sığortanın məlumatlarını özündə əks etdirən bir broşurlara evə çatdırmaq olardı. Amma siz nəzərə alın da, 2020-ci il ərzində təkcə ölkə üzrə 41 dənə tibb müəssisəsi bağlandı. Onlar yalnız koronavirus xəstələri müalicəsinə ayrıldı. İnsanların ümumiyyətlə tibbi xidmət almaq, belə deyək, əgər planlı müalicə deyildisə, tibbi xidmət almaq üçün heç kim çölə çıxmaq istəyirdi. Bugündən dayanıb, ötənləri qiymətləndirəndə o dövrün şərtlərini də nəzərə almaq lazımdır. Amma agentliyin bununla bağlı bu il böyük planları var. Ölkə vətəndaşlarına bununla bağlı SMS-lərin göndərilməsi və bukletlər ki, siz deyirsiniz, onlar hamısı çap olunub elektron şəkildə saytda da yerləşdirib hər ehtimalı. Amma bu il yenidən paylanılacaqdır. Bununla bağlı da böyük bir planlarımız var. İl ərzində məlumatlandırma kampaniyasının əhatə dairəsi böyüyəcəkdir. Yəni bu mesajlarda da o baza, informasiya ən azı bir əldə edə biləcək də məlumatı ki, onun hansı hüquqları var, o necə yararlana bilər. Doğrudur. Mesaj çox qısa olacaqdır, amma orada bir link yerləşdiriləcəkdir. Vətəndaş keçid linkinə daxil olmaqla sığortalı olması, xidmətlər zərf haqqında məlumat, harada tibbi xidmətlər ala bilər, onun vəzifəsi nədir, bütün bu məlumatlar həmin o yerdə olacaqdır. O ki, qaldı xidmətlər zərfi ki, siz o məsələni deyirsiniz, bu məsələ çox qalxır. Bəzən deyirlər ki, biz bilmirik ki, bizə lazım olan tibbi xidmət orada var ya yox. Mən sizi inandırım ki, o xidmətlər zərfi saytda yerləşdirib, ancaq onu oxumaq üçün tibbi savad lazımdır. Məsələn, sizin ürəkdən bizdə soruşanda ki, problemin nə idi? Hamı deyir ki, ürəyimlə bağlı. Bizim hamımız tibbi savadlı ola bilməliyik, razısınız? Mən də onu ona gətirirəm. Bəs mən də məsələni ona gətirirəm. Hamı deyir ki, ürəyimlə əməliyyat olundum. Yəni ürəkdən bağlı onlarla əməliyyat var ki, ümumiyyətlə onların adında ürək sözü yoxdur. Yəni siz tutaq ki, ürəkdən bağlı vura bilərsiniz, sizə lazım olan tibbi xidməti heç orada görməyə bilərsiniz. Bunun üçün də biz həmişə nə deyirik? Deyirik ki, ailə həkiminizə müraciət edin, həkimlərə müraciət edin. Həkim sizi müayinə edir. Baxır ki, hər hansı bir sizə tibbi xidmət lazımdır və yaxud lazım deyil. Məlum olur ki, o sizə lazım olan tibbi xidmət həmin zərfdə var ya yox. Bununla da müəyyənləşdirib sizə ən düzgün məlumatı yenə də həkim verə bilər. İcbari tibbi sığorta xidməti fəaliyyət göstərirsə, mən niyə gedib sualı ailə həkimində, onda saytda qoyulub, açın oxuyun. Yox, biz niyə oradan açıb oxuyaq? Mən oxuya bilirəm. Axı ümumiyyətlə innovasiyadan xəbər olmayan insanlarımız var. Smartfon işlətməyən insanlarımız var. 2550 sayda xidməti nə təklif edirsiniz? Xəstəxananın divarlarına 2550 sayda xidməti. Yox, onu mən təklif eləmirəm. Bu təkliflərin insanların nədən əziyyət çəkdiyini monitoring edibsiz öyrənməlisiniz. İnsanlar nədən narahatdır, niyə məlumat əldə edə bilmir, onun məlumatı çatmasında hansı maniyələr var? Bu monitoring olunur analitikləriniz tərəfindən araşdırılandan sonra. Və buna görə də biz təbii, yeni təşkilat planı hazırlamışıq ki, əhaliyə birbaşa məlumatlar geçsin. Bundan başqa bir neçə də məlumatlandırma ilə bağlı böyük kampaniyalar nəzərdə tutub, sadəcə hazırda onların danışıqlar prosesi getdiyi üçün onlar barədə məlumat verə bilmirəm. Ancaq 4 milyon təqribən insana SMS-lərin göndərilməsi və onların həmin link vasitəsilə daxil olub onlara lazım olan məlumatları alması üçün iş başa çatmaq üzrədir. Yaxın günlərdə artıq SMS-lərin göndərilməsinə start veriləcəkdir. Əla. Yəni bizim istədiyimiz odur ki, siz hər yerdə olasınız. İnsanların əli çatan evində, televizorda, telefonda, planşetdə informativ məlumat onun sizlə bağlı. Bir zamandan sonra hər şey yoluna düşür zaten. O öz yolunda olacaq. O zamana qədər insanların o məlumat azlığı deyirlərdi. O tam doldurulandan sonra boşluqlar bitəcək, artıq heç kim bu sualına sizi narahat etməyəcək. Tibb müəssisələri üçün çoxlu sayda posterlər hazırlanır. Yəni hər bir tibb müəssisəsində vurulsun. Ora girən hər kəs anlasın ki, siz icbari tibbi sığortalısınız. Bundan başqa istəyirdi ki, tibb müəssisələrində bəzi səsləndirmələr olsun, yavaş səsdən deyilsin ki, siz icbari tibbi sığortalısınız və s. bu cür yazılar getsin, insanlar daim onu eşitsinlər. Təəssüf ki, hazırda tibb müəssisələri imkan... Məsələn, asan xidmətlə çox gözəl eləmək olar. İnsanlarımız...
Böyük bir müraciət, əhalinin ən çox daim ünsiyyətli olduğu asan xidmətlərimizdir. Və məsələn, orada qeyd etdiyiniz məsələni dediniz, mən məsələn, düşündüm ki, orada eləyə bilərsiniz, radiosunu istifadə etmək olar. Radiolardan çox orada sağ olsunlar, hamı ilə əməkdaşlıq eləyirik, hamı da bu cür dəstək xidmətin göstərir. Özünü deyirəm, asan xidmət nə qədər gün ərzində vətəndaş araş geçir? Biz bunu tibb müəssisələrində etmək istəyirdik. Tibb müəssisələrinin imkanlarında əksəriyyətində bu səs vericilər, monitorlar və s. yoxdur. Olan monitorlar isə səssizdir. Amma biz qərar aldıq ki, səssizlərdə belə səssiz posterlər yerləşdirək. Harada deyilməsi mümkünsə bunu deyəcəyik. Yəqin ki, sonrakı mərhələdə də tibb müəssisələrində onsuz da gələcək üçün də bu avadanlıqların olması vacibdir. Yəqin ki, təbib bundan sonrakı mərhələdə də onların o təchizat məsələlərini həyata keçirəcəkdir. Bir qədər öncəsində biz danışanda sual müraciət elədilər bizə ki, mənə rayonda qeydiyyatdayamsa, mən tibbi siğortadan Bakıda yaşayıram, yararlana bilərəmmi? Bəli. Bəli. Yəni o problem yox. Qeydiyyat yerindən asılı olmayaraq istənilən dövlət tibb müəssisəsində yararlana bilər. Bir dənə bildiyimə qədər doğuş zamanı belə biraz çətinliklər yaranır. O da niyə? Rayondan həmin sənədi doğuş olan tibb müəssisəsinə müəyyən sənədlər verməlidir və s. Yəni o sənədləri göndərişdən gəlməlidir. Amma vətəndaş istəyərsə ala bilər. Onsuz da Bakıda yaşayırsa heç bir problemi yoxdur. Yəqin ki, həmin şəxs hər hansı bir belə deyək qadın məsləhətxanasında qeydiyyatdadır və onun orada lazımi məlumatlar doldurulur ki, sonra da xəstəxanaya təqdim edilsin. Bölgədən söz düşmüşkən, necədir bölgədə bu prosesin gedişatı ümumiyyətlə? Bölgələrdə daha yaxşıdır vəziyyət. Nədən? Çünki bölgələrdə bildiyiniz kimi 2019-20-ci illərdən tətbiqi gedir. 3 pilot layihə zamanı. Bəli, pilot layihələr oldu. Ətrafdakılar Aran bölgəsində eləmişlər. Pilot layihə Mingəçevir, Yevlax, Ağdaşdadır. Bugün təsadüfü deyil ki, sizə bayaq dedim, ümumi onluqlar hazırlanır. Ən çox ambulator, ən çox stasionar, cərrahi xidmət göstərənlərin siyasında. Məhz orada pilot rayonlar həmişə öndə olur. Məsələn, Mingəçevir ya birinci, ya üçüncü yerdədir. Artıq orada bir müəyyən ənənə formalaşıb, insanlar bu xidməti daha rahatçılıqdan ala bilirlər, məlumatları daha yüksək səviyyədədir və ona görə orada vəziyyət daha yaxşıdır. Bölgələrdə 2020-ci ildən tətbiq olunur. Bakı isə 2020-ci ilin, 21-ci ilin aprelinin birinə təsadüf elədi. Mən bir araşdırmışdım, məlumatlar əldə elədim ki, icbari tibbi siğortada məsələn, narahatlıq yaradan bir məqamlardan biri də bölgələrdə həkim çatışmazlığı ilə bağlıdır. Var belə bir problem. Bəli, belə bir problem mövcuddur. Bildiyiniz kimi bu da icbari tibbi siğortanın tətbiqi nəticəsində yaranan bir problem deyil. Biz xidmətlər zərfi yaratdıq və dedik ki, insanlar bu xidmətlər zərfi çərçivəsində xidmətlər alsınlar. Amma məlum oldu ki, məsələn, travmatoloji xidmətlər üzrə tutaq ki, biz qoymuşuq ki, göstərilməlidir bu xidmət. Amma xəstəxanada travmatoloq yoxdur. Və yaxud xəstəxanada kardioloq yoxdur. Rayonlarda kəskin həkim çatışmazlığı ilə rastlaşdıq. Birincisi biz onların problemini bu uzman həkim proqramı ilə həll elədik. Bundan başqa agentlik də iki böyük layihə üzərində çalışır. Bunlar həm ixtisaslı həkimlərin cəlb edilməsi, həm də onların belə deyək həvəsləndirilməsi rayonda işləməyə görə. Bu layihələrin artıq dövlət qurumlarına belə deyək təqdim olunandan sonra daha da detalları ictimaiyyətə açıqlanacaqdır. Bir son sualım olacaq. Bildiyim qədərilə bu gün Milli Məclisdə tibbi siğorta haqqında qanunda dəyişiklik barədə qanun layihəsi gündəliyə salınıb. Layihədən xəbəriniz var yəqin. Bəli, müştərək maliyyələşmə məbləği ləğv olunubdur. Yəni, başqa bir məqam yoxdur orada, yoxsa? Xeyr. Müştərək maliyyələşmə məbləği 2023-cü ilə kimi ləğv olunub. Bunun da səbəbi nədən ibarətdir? Buyurun. Müştərək maliyyələşmə oydu ki, məsələn, bayaq sual verdiniz, vətəndaş regionda yaşayır, gəlib Bakıda xidmət Bəli. Alır. Bu zaman o cibindən əlavə vəsaitlər ödəməli idi. Lakin bu koronavirus pandemiyasına görə il ərzində təqribən 41-46 sayda xəstəxana bağlı olur. Tutaq ki, məsəl üçün, Qusar Mərkəzi xəstəxanası bağlıdır. Vətəndaş məcburən başqa yerə getməlidir. Yəni, onların o əl çatanlıq problemi yaranır. Sonra müəyyənləşdirmək ki, bunun rayonunda bağlıdır, o birisinin rayonunda açıqdır. Bu cür məsələlər hələ də ölkəmizdə davam etdiyi üçün bu bir illikdə təxirə salındı. Aydın, təşəkkür edirəm sizə. Əslində, məncə söhbətdən çox maraqlı mövzulara toxuna bildik və bizim vətəndaşlarımız şəxsiyyət vəsiqəsi ilə poliklinikalara, xəstəxanalara yaxınlaşsınlar. Heç bir problem olmadan onlara hansı müraciətinə əsasən icbari tibbi siğortadan yararlanmağına problem olmayacaq. Bəli, olmayacaq. Əgər belə bir problemlə rastlaşan vətəndaş olarsa, biz ilk öncə deyirik ki, xəstəxananın rəhbərliyi var. Belə deyək, direktoru var, baş həkim var, baş həkimin müavinləri var, şöbə müdürü var. Hər hansı bir neqativ haldan rastlaşırsınız. Elə ordaca birbaşa rəhbərliyə müraciət edin. Əgər alınan cavab sizi qane etməsə, təbib var, agentlik var, 15-42 çağırır mərkəzi var. Yəni müraciət ediləcək ünvanlar çoxdur. Hər kəs belə deyək öz haqqını, hüququnu tələb etməlidir ki, o istədiyi tibbi xidməti də ala bilsin. Yəni yekunlaşdırmaq istəyirəm, amma bir məqam da çıxır. Məsələ nədədir? Yəni xəstəliyi ilə bağlı gedən insanlar
hüquq tələb edəcək vəziyyətdə olmur da. Onlar o qədər zaten ağrı acı üzərindən gedirlər ki, bir də onlar orada hüquqlarını pozsalar, o da onlar üçün bir problem olacaq. Bizə gələn müraciətlər bunun əksini göstərir ki, onlar doğrudan da hüquq tələb etmək iqtidarında olurlar, öz haqlarını da təmin edirlər. Onu da deyim ki, sonda bununla bağlı agentlik tədbirlər görür. Məsələn, 2 il ərzində 2020-2021-ci il ərzində təkcə 108 tibb işçisi bununla bağlı müəyyən bir cəzalar almışdır. Tənbihlər verilmişdir, xəbərdarlıqlar verilmişdir ki, əhaliyə göstərilən tibbi yardımın xidməti daha da yüksəlsinlər. Təşəkkür edirəm və sonda bir daha qeyd eləmək istəyirəm ki, rayon qeydiyyatında olan vətəndaşlarımızın da Bakıda yaşayırsa, onların tibbi sığortadan yararlanmanda bir problem yoxdur. Xırda bir məqam vardı, onu da Aynura xanım qeyd elədi ki, harada bir çətinlik yarana bilər, o məsələdə izahını tapdı. Təşəkkür edirəm sizə. Təşəkkür edirəm. Studiyamıza gəldiyinizə görə və suallarımıza ətraflı cavab verdiyinizə görə. Minnətdarım, çox sağ olun. Biz təşəkkür edirik. İcbari tibbi sığorta ilə bağlı çalışdıq ki, inanmıram tam olaraq bütün sualları əhatə eləyə bilək zaman çərçivəsində, amma məncə müəyyən suallara cavab tapa bildik. Və inanırıq ki, bir müddətdən sonra vətəndaşlarımızın icbari tibbi sığorta ilə bağlı hər hansı sualı öyrənməyinə ehtiyac yaranmayacaq. Təşəkkür edirəm, diqqətinizə görə sağ olun.